Qubada bağ sahibinə xeyli ziyan vurdular, 1 tona yaxın alma uğurladılar. Qubada bir sürə başında yiyib-içən dostlar daha sonra oğurluğa əl atıblar. Onlar bağ sahibinin 40 yeşik almasını oğurlayıblar. Artıq həmin şəxslər polis tərəfindən saxlanılıb, onlar barəsində cinayət işi açılıb. Hadisə Harun Abdullayevin bağ sahəsində baş verib. Bir neçə şəxs gecə saatlarında bağ sahəsindən ümumi çəkisi 1 ton olan 40 yeşik alma məhsulunu uğurlayıblar. Quba rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq törədən həmin şəxslər saxlanılıb. Araşdırmalarla onların Əli Məmmədova kənd sakinləri Mahir Gəncəliyev, Zahid Niftəliyev, Rüstəm Şıx Məmmədov və Zülfüqar Feyzullayev olduqlar müəyyən edilib. Törətdikləri cinayət əməlini etiraf ediblər. Uşaqlar dedim ki, gedək bizim bağa bir 10-15 yeşik mal alma var. Yığıb, apalıb satar bazarda, açmazı bazarda. Neyse, duyurulur getdik bizim bağa. Dayda oldu ki, daha bizim bağımız da mal olmadı. Xırda idi mal. Qonşunun bağında azıcık yılan mal var. Mahirin təklifi ilə bütün dostları oğurladıqları meyvələri Xaçmaz rayonuna apardıqlarını və orada yerləşən bazarda ucuz qiymətə satdıqlarını bildiriblər. Mən də öz şəxsi maşınımla doldurub həmin almaları başqasının bağından olub alma, öz bağından olmayıb. Aparda bazarda satdıq. Mahir dedi ki, bizi bağda alma var, gedək almaları götürüb aparaq Xaçmaz bazarını satar. Əlimizdə pul olsun, sonra gəlib oturuyum üçün. Elə oldu, hazır işlərin yeşilərdə alma var idi, onu da yığdıq, boşaltdıq maşına, apardıq bazara sandıq. Fakt əlaqədar Quba rayon polis şöbəsində cinayət işi açılıb, həmin şəxslərin başqa uğurlu hadisələrində iştirak edib etməmələr araşdırılır.